mevcut hakimiyyət Azərbaycanda bilirsiniz ki, korrupsiyonel bir hakimiyyətdir. Çalışır ki, maksimum Azərbaycanda yaranmış o təbii sərvətlərdən, gəlirlərdən daha çox pay götürsün, iqtisadi artımdan bəhrələnsin. Dünyada neftin bahalaşmasından sonra neft gəlirləri 2 dəfədən çox, qaz gəlirləri isə 8.5 dəfədən çox artıb. Bu sözləri Qanunçu nefrində tanınmış iqtisadçı Quba Dibadoğlu bildirib. O əlavə edib ki, dövlət büdcəsini təkcə neft və qaz gəlirləri deyil, həmçinin gömrükdən gələn gəlirlər və vergilər də əhatə edir. Lakin buna baxmayaraq, əhalinin yaşayış səviyyəsi aşağıdır, deyə o vurğulayıb. Ətraflı müsahibəni izləyək. Azərbaycanda bildiyiniz kimi son 5 ayın nəticələrinə görə neft qiymətlərinin dünya bazarında bahalaşmasından neftdən gələn gəlirlər 2 dəfədən çox artıbdır. Qaz gəlirləri 8.5 dəfədən çox artıbdır. Təsəvvür edirsiniz ki, bizim gəlirlərimiz artır, bizim ümumdaxili məhsulumuz artır, eyni zamanda büdcəmizdə 2.5 milyard manatlıq profisit yaranıbdır. Amma bu günləri Azərbaycan vətəndaşlarının nə əmək haqqısı, nə müavinətləri, nə pensiyaları artmır olduğu kimi dayanıbdır. Baxmayaraq ki, Azərbaycanda inflyasiya da kifayət qədər yüksəkdir və yüksək inflyasiya təbii ki, əhalinin xərclərini də çoxaldıbdır, xüsusilə də az təminatı əhalinin dolanışığını daha da çətinləşdiribdir. Və yaşam şərtlərinin bu qədər çətin olduğu, bu qədər ağır olduğu bir zamanda Azərbaycan hakimiyyəti nədən əldə edilən gəlirlərin və sərvətlərin ədalətli bölgüsünü həyata keçirmir və mən bunun da səbəbləri barədə danışmaq istəyirəm və hesab edirəm ki, bugün Azərbaycan hakimiyyətinin əldə etdiyi gəlirləri Azərbaycan vətəndaşları ilə bölüşməməsinin əsas səbəblərindən biri təbii ki, həm də Azərbaycan vətəndaşlarının mövcud vəziyyətlə razılaşmasıdır və bir növ belə deyək ki, yaranmış situasiyaya adaptasiya olunmasıdır. Yəni, Azərbaycan vətəndaşları istənilən zaman öz haqlarını tələb etməklə bu istiqamətdə müəyyən bir nəticəyə nail ola bilərlər və bunu ən azı mən bilirəm ki, bir neçə dəfə biz nümayiş elətdirmişik, yəni biz deyəndə xalqımızı nəzərdə tuturan və xalqımız təbii ki, istəyəndə ona çatacaq haqqını da əldə edə bilər. Amma bu günləri bunu istəməyən xalqa mövcud hakimiyyət heç nə verməyəcək, çünki mövcud hakimiyyət Azərbaycanda bilirsiniz ki, korrupsiyonel bir hakimiyyətdir, çalışır ki, maksimum Azərbaycanda yaranmış o təbii sərvətlərdən, gəlirlərdən daha çox pay götürsün, iqtisadi artımdan bəhrələnsin, eyni zamanda əlavə qazançlardan faydalansın və maksimum da çalışır ki, Azərbaycan vətəndaşları ilə bu əldə edilmiş qazançları, gəlirləri, üstələ də neft və qaz gəlirlərini az bölüşsün. Və indiyə qədər ölkəyə 200 milyard dollara yaxın bildiyiniz kimi neft və qaz gəlirləri daxil olubdur. Bu, əsasən dövlət neft fondunda toplanıbdır. Eyni zamanda dövlət neft şirkəti də əlavə gəlirlər və qazançlar əldə edibdir. Bundan da əlavə Azərbaycan dövlət büdcəsi də məhz Azərbaycanda fəaliyyət göstərən xarici neft şirkətlərinin mənfəət vergisinin ödəmələri hesabına əlavə vəsait qazanıbdır. Bugün də Azərbaycan büdcəsi məhz dünya bazarında neftin qiymətinin bahalaşmasına görə Azərbaycanda fəaliyyət göstərən neft şirkətlərin mənfəət vergisindən daha çox gəlir əldə edib. Daha çox dəyəndə, yəni proqnozlaşdırılanla müqayisədə daha yüksək gəlir əldə edir və bu da büdcənin əlavə artıq vəsaitinin formalaşmasına gətirib çıxarıb. Və büdcənin vəsaitinin formalaşmasında təbii ki, yalnız vergi gəlirləri, yalnız dövlət neft fonduna transferlər rol oynamır, həm də gömrükdə yığılan rüsumlar, ödənilən ixala görə əlavə dəyər vergisi də rol oynayır. Və qiymətlərin bahalaşması son nəticədə həm də gömrük yığımlarının çoxalmasına gətirib çıxarıbdır. Yəni, bir növ belə deyərdim ki, qiymətlərin bahalaşması hesabına gömrük komitəsi də planı artırılması ilə yerinə yetiribdir və bunun da əsas səbəbi bundan ibarətdir ki, ölkəyə bahalı ixal malları gəlir və bahalı ixal mallarının gömrük dəyəri yüksək olduqca, təbii ki, ondan hesablanan əlavə dəyər vergisi və eyni zamanda gömrük rüsumları da artır.